Bu gün mən sizlərə premium yaşayış binasında 3 otaqlı mənzil təqdim edirəm. Nəzərinizə çatdırım ki, mənzil yeni təmir olunub və təmirdən sonra isə yaşayış olmayıbdır. Təmir yüksək səviyyədə və ən son dizaynla təmir işləri başa çatdırılıb. Nəzərinizə çatdırım ki, mənzilin dəhlizi, mətbəx və həmçinin sanitar qovşaqlar keramogranit isti döşəmə ilə təchiz olunub. Mətbəxdən də həmçinin açıq eyvana da çıxış var. Mənzilin ümumi sahəsi 91 kvadrat metr sahəni təşkil edir. Qanuni 3 otaqlı mənzildir. Sənədi isə çıxarışdır, yəni kupçası var. 15 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Binada 2 sürətli lift və həmçinin 2 mərtəbəli yeraltı parkinq mövcuddur və eyni zamanda isə həyətyanı sahəsi isə abadlaşdırılıb. Sakinlərin asudə vaxtı üçün nəzərdə tutulmuş xüsusi zonalar düzəldilib. Mənzil haqqında daha ətraflı məlumat üçün 055 260 77 79 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz.